Azərbaycan türklərinin fəth etdiyi bütün torpaqları xəritədə birləşdirsək, necə bir xəritə ortaya çıxar? Azərbaycan türklərinin fəth etdiyi bütün torpaqlara baxmaq üçün ilk öncə 1375-1468-ci illər arasında mövcud olmuş Qaraqoyunlulara baxaq. Qara Yusif tərəfindən qurulan dövlət Azərbaycan, Ermənistan, Gürcüstan, İran və İraqın isə bir qismini əhatə etmişdir. Cahanşah dövrünə gəlindikdə isə İranın da %90-dan çoxunu Qaraqoyunlu dövləti öz tərkibinə qatmışdır. Cahanşah dövründə də Uzun Həsən tərəfindən bu dövlətə son verildi. 1468-ci ildə isə Uzun Həsən Ağqoyunluğunu qurdu. Ağqoyunlular keçmiş Qaraqoyunlu torpaqlarında hökm sürdülər. 1501-1503-cü ildə isə parçalanmış iki Ağqoyunlu dövlətinə də Şah İsmayıl tərəfindən son verildi. Şah İsmayıl Ağqoyunlu torpaqlarını qısa zamanda öz hakimiyyətinə aldı. Dağıstanda yeni qurulan Səfəvilər dövlətinin tərkibində idi. 1511-dəki Mərv müharibəsində Şah İsmayılın özbəkləri məğlub etməsi və də Səfəvilər Orta Asiyaya doğru torpaqlarını genişlətdilər. Bundan sonra digər bölmə isə Şah Abbasın dövründə baş verdi. O bir qism torpağı da öz dövlətinin tərkibinə qatdı. Şah Abbasdan sonra imperiyaya yüksəlmə dövrü demək olar ki bitdi. Bundan sonraki dövr Səfəvlərin zaman-zaman torpaqlarını itirib geri alması və səciyyələndi. İkinci Təhmasibin dövrünə gəlindikdə isə Nadir xan onu taxtından devirərək azyaşlı oğlu 3-cü Abbası taxta keçirdi. Ancaq bundan qısa zaman sonra da qurultay toplayaraq özünü şah elan etdi. O Osmanlı və Rusları məğlub edib hakimiyyətini Səfəvi torpaqlarında bərpa etdi. Daha sonra 1737-1740 illəri arasında Əfqanistan, Türkistan və Hindistana səfərlər düzənləyərək imperiyanı Orta Asiya içlərindən Hindistan içlərinə qədər genişlətdi. Azərbaycan türklərinin qurduğu bütün bu dövlətlərin və onların şahlarının fəth etdiyi bütün torpaqları birləşdirdiyimizdə isə qarşımıza belə bir xəritə çıxır. Tarix boyunca fəth etdiyimiz bütün torpaqlar.